Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, Balakən rayonunun Mahamalar kənd sakini Kamal Sultanovun yaşadığı evin həyət yanı sahəsində narkotik vasitələrin kultivasiyası ilə məşğul olması barədə polis şöbəsinə əməliyyat məlumatı daxil olub. Polis əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları tərəfindən birgə keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində helikopterlə həmin ərazi havadan müşahidə edilən zaman oradan narkotik tərkibli bitkilərin becərilməsinə dair əsaslı şübhələr müəyyən edilib. Təxirə salınmaz tədbirlərlə əməliyyat istintak qrupu Kamal Sultanovun yaşadığı ünvana cəlb edilib və həmin evin həyətyanı sahəsinə baxış keçirilən zaman bostan bitkilərinin arasında əkib becərdiyi ümumi çəkisi 34 kilograma yaxın olan 587, həmçinin dipçəklərdə kultivasiya yolu ilə yetişdirdiyi 7 ədəd narkotik tərkibli çətənə bitkiləri aşkar edilərək maddi sübut kimi götürülüb. Araşdırma zamanı həmin şəxsin narkotik vasitəni bir müddət əvvəl becərdiyi, onlara xüsusi qulluq göstərdiyi və yetişdirib qurutduqdan sonra isə satmaq məqsədində olduğu məlum olub. Qeyd edək ki, Kamal Sultanov rayon ərazisində narkobaron kimi tanınır və bir neçə dəfə törətdiyi əməllərə görə cinayət məsuliyyətindən yayınmağa cəhd edib. Faktla bağlı Balakən rayon polis şöbəsində cinayət işi başlanılıb. Kamal Sultanov təqsirləndirilən şəxs qismində istintaqa cəlb edilib.